İlagan rayonunun Qaradağlı kəndindəyik. 2019-un dekabrında ayrıldıq. 2020-nin iyun ayında məhkəmədən zaksımız pozuldu. Bu uşaqları qaldıra verdir anasına. Biz de, mən də getdim, yığışdıq bir yerə, təzdən barışdıq. Bir müddətdən sonra gördüm, yox, bu alınmadı. Uşaqlarım da hamısı yekə uşaqlardı. Onlar da gördü, belə bir vəziyyətdir, dedi ata bunu ayrılmadı. Qəbul eləmir, bu adamı qəbul eləmir. Aidə xanım deyir ki, döyürdü məni, bir iki şəkildə gətirmişdi bizə. Xeyr, o gətdiyi şəkil, bax bu qapıda olur. Gəlib bu qoca arvadı, anamın cümün üstünə ki, uşağım deyir. Qardaş arvadı ilə gəlmişdi, baba burada. O da burada aralamışıq, o arvadı döyüb gedib. Gedib evdə özüm döyüb, buna adam da vardı, hamısı da deyib ki, öz özüm döyüb. Gedib evdə qardaş ilə özüm döyüb, mən nə desin ki, məxdum mən döyüb. Şəhərdə o evi kim almışdı? O evi atam almışdı, xalıq mənə vermişdi. İndi o evi satmışsan, yoxsa kiməsə vermişsiniz? Yox, yox, satmışam da. Bir də o iddia qaldırmışdı ki, əşyalı, qızıl əşyalar. Onun qızılları, oyundadır, bax. Mən də satdım qızılların bir. Səhhətində problemin olduğu üçün əməliyyat olundu. Həmin onun qızılları. Bəli, bəli. Bu uşaqların siz məcbur eləməmsiniz ki, amanı istəməsin? Xeyr, heç. İkisini də ayrı-ayrı raxda. Bizdən də şey, danışdıq raxda danışdıra biləriz. Hər ikisini də. Yəni, onun görüşü... Məhkəməsi ilə dövlə hakimin, hakim özü danışdırıb. Özü qərarım verir. Uşaqlar özü istəsə, mənim yanımda görüşə bilər. O icazə var ki, sən... aparmaq söhbəti olmayacaq. Büsa, bax, sən aman göndərib bizi bura, Aidə. Deyir ki, mən uşaqlarımı istəyirəm. Aman istəmirəm. Ondan ana olmaz. Mən onunla qalmaq istəmirəm. Mən məcbur eləmək istəyirəm. Özün istəmirsən? Ha. Orada yani qalanda anamla otağa qoyurduq, ona da yatırdı, qaranlıq otaqda. Eğer sənin kürəyində hətta onun əl izləri var. Bax bunu göstərək ki, həmin Aidə xanım bax, həyat yoldaşına müqavimət göstərib, bu əllərinin izidir. Söhbət bu evdən gedir, bu həyətdir. Aidə, burada neçə il yaşamışsınız? Burada 9 il. Bu mənzili siz almışsınız, bəli. Evi də siz almışsınız. Kimdən? Məhdum. Məhdum, neçə? 10 minə. 10 minə. Sənəd var idi, yoxsa icazə bələdiyə? Yox, sənəd. Bələdiyə icazəsiniz. Qonşularımız olub, Məftun və Aidə. Bax, onu bilmək istəyir, necə qonşu idi onlar? Aidə çox gözəl bala, çox gözəl də qonşu. Məftundan razı deyirlər. Bunlar hərisə bunu 9 il tanıyır, mən xardan da tanıyıram. Çox gözəl, çox gözəl baladır.